3 dekabr Beynəlxalq Əlillər Günü ilə əlaqədar Dost İnklüziv İnkişaf Mərkəzində İnklüziv Kariyera Forumu keçirilib. Dövlət Məşğulluq Agentliyinin təşkil etdiyi tədbirin məqsədi həssas qrupdan olan şəxslər üçün kariyera imkanlarını genişləndirmək, onların yaradıcılıq potensialını inkişaf etdirmək və cəmiyyətə adaptasiyasına nail olmaqdır. Mərkəzdə bu kateqoriyadan olan şəxslərin əmək bazarına çıxışını dəstəkləmək üçün 14 istiqamətdə təlimlər təşkil olunur. Azərbaycanın təxminən 600 minə qədər olan şəxs, 50 olan şəxs var və onların müəyyən bir məşğulluq məsələlərində müəyyən bir çətinlikləri var və bu forumun təşkil olmağında da əsas məqsəd məhz 50-lərin məşğulluq məsələlərinin tənzimlənməsində həm dövlət, həm özəl tərəfdaşlığı artırmaq, özəl və yaxud da dövlət iş yerlərində inklüziv yanaşmanı, 50-lər üçün inklüziv yanaşmanınla bağlı agahlığı artırmaqdır.